Ermənistanla sərhədlərin demarkasiyası və delimitasiyası yekunlaşır. Bunu Azərbaycanın Təhlükəsizlik Şurasının katibi General-Polkovnik Ramil Yusubov 10 noyabr bəyanatının müddəalarının icrasına münasibət bildirərkən deyib. Ramil Yusubov bildirib ki, dövlət başçısının azad edilmiş ərazilərdəki davamlı təhlükəsinin təmini ilə bağlı müəyyənləşdirdiyi fəaliyyət strategiyasının icrasına məsul olan müvafiq dövlət strukturları uğurla işləyir. Azərbaycan ərazisində dünya ən mükəmməl nümunələrinə olan hərbi infrastrukturu obyektləri yaradılır.